Düşməndən etiraf. Azərbaycan ordusu daha 40 erməni işğalçısını məhv etdi. Ermənistan Müdafiə Nazirliyi Azərbaycan ordusunun Qarabağda keçirdiyi əks hücumu və işğal olunmuş ərazilərin azad olunması əməliyyatının nəticəsində bugün məhv edilən erməni hərbiçilərini sayını açıqlayıb. Sputnikin məlumatına görə Ermənistan tərəfi daha 40 hərbiçisini itirdiyini bildirib. Bununla da terrorçu dövlət Azərbaycan ordusunun ümumilikdə 280 erməni işğalçısını məhv etdiyini etiraf edib.